Fizioterapiya müalicəsinin əsas üstün cəhətləri nədir? Fizioterapiya dediyimizdə bütün dünyada hal-hazırda cərrahi bütün müdaxilələrdən öncə və yaxud sonra da istifadə olunur və yaxud cərrahi müalicələrin əvəzinə istifadə edilir. Fizioterapevtik prosedurların belə üstünlüklərini saya bilərəm ki, daha çox dünyada hal-hazırda cərrahidən uzaqlaşırlar. Çünki cərrahi əsnasında və cərrahidən sonra daha çox fəsadlar olduğuna görə biz hər hansı bir risk olmadan, belə deyim də, gülə oynaya gəlib düzgün müalicələrimizi alaraq sağalma nəticələri əldə edirik. Fizioterapiya bədənin bütün nahiyələrində tətbiq oluna bilər. Bizə ən çox suallar gəlir, belə deyim də, digər ixtisas həkimlərində, məsələn, sırf qulaq, burun, boğaz həkimidir, fəyaxud sırf ortopedik həkimdir. Fizioterapiyada biraz fərqlidir bu üsul. Nəyə görə? Çünki fizioterapevtik prosedurlar bütün vücudumuzu əhatə etdiyinə görə də, bir fizioterapevt həm boyun problemlərinə, həm bel problemlərinə, həm kürək problemlərinə, eyni şəkildə diz, daxili orqanlarda belə bəzi manoterapevtik prosedurlardan istifadə edərək sağalmaları əldə edə bilir. Ona görə də həm izləyicilərin suallarını cavablandırmış oluruq ki, fizioterapevtik prosedurlar, yəni fizioterapevtlər bütün vücudun bütün hissələrində müalicə prosesi apara bilirlər. Uşaqlarda və böyüklərdə tətbiq olunan prosedurların kəskin fərqi nədir? Uşaqlarda və böyüklərdə daha çox kəskin fərqlər, məsələn, sırf manoterapiyada bunu deyə bilərəm ki, bəlli başlı orada əlin olunan müdaxilələrdə baskıların şiddəti, dərəcəsi, açıları çox fərqlilik göstərir. Böyüklərdə daha çox şiddətli baskılar və yaxud daha çox idman hərəkətlərində, reabilitasiyada daha ağır formada keçirdə bilirik. Amma balacalarda biz bunlara çox yüklənmə verə bilmirik. İkinci olaraq, elektroterapiyalardan istifadə edərkən uşaqlarda daha diqqətli oluruq. Çünki bəlli bir elektroterapiya üsulları var ki, bəzi uşaqlara istifadə eləmək olmaz bunları və alternativ başqa üsullardan istifadə olunur. Ona görələrdə mən açıq danışım, çox kəskin bir fərq fizioterapiyada yoxdur. Böyüklərdə istifadə etdiyimiz müalicələri eyni şəkildə balacalarda da istifadə edə bilərik. Amma xüsusi bəlli bir metodikalar var ki, bəzilərini uşaqlarda, bəzilərini böyüklərdə ayrıcı olaraq. Bəli, bəli, bəli. Manual terapiya kimlərə tətbiq oluna bilər? Yaş həddi varmı orada böyüklər üçün, kiçiklər üçün? Manual terapiya hal-hazırda Azərbaycanda da illər boyu var, amma dünyada deyərdim ki, bir 5 il, 10 il əvvəl trend olubsa, bizdə hal-hazırda daha çox maarifləndirici videolar qarşılarına çıxır deyə manoterapiyadan xəbərləri olur. Manoterapiya daha çox onurğa ilə bağlı problemlərdə, kas-skelet sistemi dediyimiz əzələ-sümü sistemi problemlərinin müalicəsində istifadə olunur. Boyun, kürək, bel nahiyəsi, eyni şəkildə çiyin nahiyəsi, amma daha ağırlıqlı olaraq onurğa problemlərində biz manoterapiyanı istifadə edirik. Belə orada hər xəstəliyə və xəstəyə görə individual yanaşmalar olur. Elə bir disk yırtığı gəlir ki, məsələn 7 milli disk yırtığı da adamda iləri dərəcədə bir şikayət yoxdur. Amma elə pasient gəlir ki, 4 milli protruziyası var. Bu ona dözülməz ağrılar verir. Ona görə də istifadə etdiyimiz manoterapiya metodunda, yanaşı fizioterapiyalarda bu pasientlərin ağrının şiddətinə görə, problemin böyüklüyünə görə yəni fərqlilər göstərir. 3 seans bəzi pasientlərdə istifadə edir. Elə pasient gəlir 15 seans istifadə edir. Yenə deyirəm, bunu fiziki müayinə etdikdən sonra xəstənin şikayətlərinə görə, xəstənin problemlərinə görə təyin edirik. Manual terapiya kimlərə tətbiq olunmalıdır? Manual terapiya daha çox, ən çox risk olan xəstələr osteoporoz xəstələrdir. Çünki burada sümükdə sınma riski olduğuna görə bu pasientlərdə biz edəcəyimiz bir manipulyasiya o xəstələrdə geri dönüşsüz sınıq, sınma riskləri falan yarada bilər. Kesinlikle kontraindikasiya dediğimiz, yəni əks göstəriş olan osteoporozlu və yaşlı xəstələrdir. Bu xəstələrdə də biz manual terapiyanı, burada bir nüansa toxunmaq istəyirəm, sırf manipulyasiya dediğimiz, yəni o baskını verdiyimiz bir müalicə kimi düşünməməliyik. Manual terapiyanın içində bir neçə texnikalar var. Burada bu yaşlılar üçün, məsələn, manipulyasiyanı eləməməliyik, amma digər yumşaq toxuma mobilizasiyaları ki deyirik, hansı yumşaq toxumalar üzərində işləyirik, bunları işlədə bilərik. Amma ən çox riskli, təbii ki, bütün xəstələrdə osteoporozu olan xəstələr yüksək riskli qrupa aiddir və bu yaşlı xəstələrdə sırf manipulyasiya deyil, daha çox digər texnikalardan istifadə olunmaq məsləhətdir. Manual terapiyada mən deyərdim ki, 10 yaşından uşaqlarda, 9 yaşında uşaqlarda da biz manual terapiyanı istifadə edirik. Yenə dediyim kimi, hansı nahiyəyə və necə uygulayacağımızı bildiyimiz müddətdə heç bir problem yaranmır. Yaşlılarda da 55-60 yaşdan sonra osteoporoz daha çox xanımlarda göründüyünə görə bu yaşlardan sonra daha çox məsləhət görmürük. Amma yenə detaylı fiziki müayinə etdikdən sonra qərar verə bilərik ki, edək və yaxud etməyək. Həkim, mənim üstümdür, doktor. Manual terapiyanı eləməkdir. O zaman keçə bir manual terapiyanı eləyək sizə. Sağa çevirməyə çalışır, baxaq hərəkət var. Sol tərəfə çevirməyə çalışır. Çevir, çevir, çevir.
Başını da sağa doğru əlinə doğru sıxın. Var gücünüzü, gücə baxın. Tamamdır. Buluş tərəfə baxın. Geriyə doğru sıxmada çalışın. Hər hansı bir ağrı falan olur mu boyunda? Tamam, hər hansı bir şey. Bundan ona keçir. Əllərinizi yana doğru boyun. Ağrı oldu. Bir 30 farkını öğrenmişim biz. Necesiz? Hiçbir ağrı olmadı. Sadece bu bir şey diyeceğim. Sizde bir problem olmadığına göre bazı hastalar var ki boyunda rotasyon, dövme problemi olur. Mesela nezirde gerginliği olur. Bu manipülasyonu elediğin zaman o eklemler açılır. Rahat boyun hareketleri ahırda gelir.